Hörmətli dostlar, bugün mən sizə düz xətli bərabər təcili hərəkətə aid iki məsələni həll etsə tanış edəcəm. Məsələlər yenicə nəşrdən çıxmış Anar müəllim Allah bildiyimin fizika test toplusundandır. Məsələn, birinin şərti belədir. Cismin hərəkət dənliyi x bərabərdir 8 minus 6 t plus t kvadratı şəklindədir. Cismin dayandığı andakı koordinatını hesablayın. Məsələn, şərtinə görə mən bunu şəkildə təsvir etmişəm, bu cür təsvir etmişəm. Yəni, cisim koordinat başlanğıcından 8 metr məsafədədir. Tənlikdən göründüyü kimi hərəkət bərabər yavaşayan hərəkətdir. Yəni, cisim x oxun əksi istiqamətində 6 metr bir saniyə başlanan sürətlə hərəkət edir. Bizdən soruşulur ki, cismin dayandığı andakı koordinatını hesablayın. Deməli, hərəkət yavaşayan olduğuna görə cisim müəyyən müddətdən sonra dayanır və həmin zaman tapmaq üçün biz bu bərabərdən istifadə edib təyin edirik ki, cisim 3 saniyədən sonra dayanır. Və zaman üçün tapılmış bu qiyməti gətirib bu tənlikdə yerinə yazırıq və tapırıq ki, cismin son koordinatı mənfi 1 metr. Yəni, cisim koordinat başlanğıcından sol tərəfdə 1 metr məsafədə dayanır. Artıq bu da cismin son sürəti 0-dır və burada düzgün cavab Y variantıdır. Digər məsələ belədir, cismin hərəkət tənliyi x bərabərdir, 6-8 t, üstəgəl 2 t kvadrat şəklindədir. Cisim neçə saniyə sonra koordinat başlanğıcından keçər. Yenə də ədəd oxusunda bunu mən təsvir etmişəm. Yəni, cisim koordinat başlanğıcından sağ tərəfdə 6 metr məsafədədir. Yenə hərəkət bərabər yavaşayan hərəkətdir. Bizdən soruşur ki, neçə saniyə sonra cisim, həmin bu cisim bu koordinat başlanğıcından keçər. Ona görə burada, yəni, biz son koordinasyon düsturun bu şəkildədir. Yəni, burada biz x-i yəni, 0 götürürük və nəticədə burada deməli, bir çevrilmiş kvadrat tənliyi alınır və bu tənliyi həll etdikdə alınır ki, t bərabər 1 saniyə. Həmin cisim yəni 1 saniyədən sonra bu koordinat başlanğıcından keçir. Bu qədər.